Əziz dəyərli izləyicilərimiz, dəyərli müştərilərimiz, Suraxanı rayonu Hövsan qəsəbəsi, qəsəbənin özündə 196 nömrəli tam orta məktəbin Araz marketin yaxınlığında, qəsəbənin özündə bir sotun içində 3 daş kürsülü, şəxsi tikili bir otaqlı evimiz çıxıb satışa. Evimizin heyətyanı sahəsi xudmanı, balaca, qazı, suyu, işığı daimidir. Evimizin çöl fasadı yoxdur, zəifdir. Burada əl damı kimi bir yer mövcuddur. Evə daxil olduqda mətbəx hissə, sanitar sanuzer bir yerdə. Burada da bir dənə yatan otağımız. Bu evimiz çıxıb satışa ev sahibi tərəfindən 33 min yeni Azərbaycan manatına. Real müştəriyə isə ev sahibi tərəfindən endirimimiz olacaq. Allah alanında satanda xeyrin versin.